Yolçiyev Allah verdi, Bayramoğlu. 1958. yıl avqust ayının 20-sində Qərbi Azərbaycanın əvəz olunmaz bir köşəsində, Loru Pənbəy bölgəsində, Cəlaloğlu rayonunda dünyaya göz açmışam. Uşaqlıq illərim göz qabağındadır, elə bir tarixi xronikadır, gözümün önündən keçir. Biz ailədə 4 uşağıq, böyük qardaşım rəhmətə gedib, Yolçiyev Rüstəm Bayramoğlu, bacım Yolçiyevə Roza Bayram qızı, deməli evdar qadındır. Bir qardaşım da Yolçiyev Sabir Bayramoğlu, İdman Akademiyasının müəllimidir, Respublikanın əməkdar müəllimidir. Bir də mən, yəni 4 nəfər. O illəri xatırlayanda istər-istəməz adamın beynindən elə bir tüstü, dumanlanır, gedir o dağlara, o meşələrə, o çaylara. İnanırsınız, mənim nənəmgil, adı Tehran nənəm, babam Cavad babam. Onların kəndi Çubuqlu dərəsi deyirdilər. Sonra Sovet dönəmində Kuybişev adlanan o kənd. Mən əgər ardası cənnəti axtarası olsaydım, yəqin ki, orada tapardım. Bax, inandırım sizi, o kəndin bir tərəfi böyük çay, bir tərəfi düzənlik, bir tərəfi böyük meşəlik. Və o çaydan keçirsən, çıxırdın o qayalarla yuxarı, qayanın yuxarısında yekə bir göl, göldə də belə ağ göllər belə bitib. Yəni, qeyri-adi təbiəti vardı, qeyri-adi gözəlliyi vardı və mənim uşaqlıq xatirələrim oradan nə üçün bağlıdır? Mənim atam Bayram müəllim o ot biçini zamanı əmilərimlə bir yerdə gedirdilər, belə sırada dayanırdılar, otu biçirdilər. Mən də balacaydım, 9-8 yaşım var idi, 10 yaşım var idi. Onlara yemək aparırdım, evdə bişirirdilər. Mətəl qalırdılar ki, bəs bu balaca uşağın çevikliyinə bax. Bizim küçəmiz Spandaryan adlanırdı. Elə idi ki, o küçənin biz yaşayan tərəfində hamısı ermənilər idi. Bir aşağıda tamaşa mənim bibim var, onlar yaşayırdı. Bir də Gönçə bibim, küçənin lap aşağısında. Ortada biz idi, lap yuxarıda da bibim oğlu Müsədir belə, o yaşayırdı. Orada hamısı ermənilər idi və hərdən sancırdılar, yadıma gəlir. Çünki mən uşağım, uşaq yaddaşı mühkəm olur, hər şey yaddan qalır. Sancırdılar, yəni müxtəlif sözlərlə ki, siz türksüz. Mən yəni gördüklərimi deyirəm ki, aprelin 24-də, misal üçün, bizə deyirdilər ki, çölə çıxmayın, nə bilim, çox gəzməyin, onların o qudurmuş vaxtlarına düşür. Biz də gəzmirdik. Xatirələrim çoxdur, dayım Süleyman dayım, Kərəm dayım, Çapay dayım, mənim əmilərim, vəkil əmim və İdris əmim, lap böyük əmim. Onlar hamısı mal qoyun otarıblar, çıxırdı o dağlara, mən də atın qucaqlarına götürürdülər, aparırdılar, lap da yuxarı Todar dağı deyirdilər. O dağın bu yanında otlaq var idi, böyük dağ. Mən deyananda ot məndən hündür idi. Mal qoyunu orada otarırdılar. Və mən hər gedib gələndə evdə məni tanımırdılar. Yanaqların qıpqırmızı qızarıb, üzüm boşu, qaymaq, pendir, çəçil, çəçil, nə bilim. Ən dadlı, tamlı yeməkləri orada mənə yedirdirdi əmilərim, sağ olsun. Mən Cəlaloğlu'da yerləşən 8 illik məktəbdə, yəni birinci sinifə gedmişəm. 1965-66-cı illərdə birinci sinifə gedən gün özdə çantamız yox idi. Anam belə parçadan tikmişdi. Mürəkkəb, deməli, belə indiki qələmlərdən yoxdur. Mürəkkəbə batırırdın ruçkanı, belə deyək. Pero deyirdilər də. Onu dağıtdım çantama. Anam deyindi ki, bunu güclə
kimişəm, filan beşmikən, hələ bu bir yana. O sinifdəki uşaqların bir çoxları dünyalarını dəyişiblər. Bizim sinif böyük sinif idi. Ora məktəbdə baxanda, 4-cü sinifə keçəndə 1969-cu ildə Bakıya köçdü. Atam Yolçev Bayram, mənim ibtidai sinif müəllimim, ilk müəllimim. O başa düşdü ki, orada uşaqların axırı yoxdur. Yəni biz də olacaq ya sürücü, ya çoban, ya küçə təmizləyən. Yəni orada imkan vermirdilər ki, bir vəzifə, bir iş, nə bilim, mən görmədim orada. Yəni məktəbdən başqa yerdə Azərbaycanlı ancaq fəhlə kimi belə baxırdılar. Amma gəldik biz Bakıya 1969-cu ildə. Binəqədi rayonu, Kirov rayonu adlanırdı, Varovska qəsəbəsi, indi Məmmədən Mürəsulzadə qəsəbəsi adlanır. Gəldik, gördük ki, balam, bu Kirov rayonunun da birinci katibi ermənidir. Neçə il oldu, orada ancaq erməni olurdu. Amma orada, yəni mən ne üçün deyirəm? Vəzifələrdə, burada bir çox vəzifələrdə özümüz bilirik. Nazir var idi ayrı, yəni Meşə Təsərrüfatı Naziri. Yəni yüzlərlə belə vəzifədə adamlar var idi. Amma orada bizə imkan vermirdilər. Acılayırdılar, sataşırdılar, tuturdular yalanın, şər atırdılar. Yəni belə hallar baş verirdi. Üç armud ağacı var idi. O görməcədən biraz yuxarı, meşəyə tərəf gedəndə sağda sanatoriya, pansionat vardı. Sol tərəfində həmən o düzənli idi. Düzənliyin biraz da o tərəfə gedəndə hərbi şey var idi, hissə var idi, ruslar. Və biz gedirdik oradan üç armud ağacından beş meşoklarımız var idi, torbalar. Onları doldururduq həmən o kol armudu deyirdilər biz də o kol armudundan. Və onu biz doldururduq C20-yə. İnan, ətrindən evdə oturmaq olmur. Ek qədər gözəl ətib, onu turşuya qoyurdu, kompot eləyirdi anam. Atamın, əmilərimin, anamın dünyaya gəldiyi kənd, Saral kəndi var, Hamamlı rayonu. Belə çox maraqlı kənd idi. Bir anı Saral, Qursalı, Arçut, hamısı yan-yana idi. Nə yazıq ki, biz o yerlərdən sürgün olunduq. 1969-cu ildə könüllü gəlmişdik, adam gördük, orada gələcək yoxdur. Amma əmilərim, daylarım, xalalarım, biblərim, nənəm, hamısı nəyləri var idi əyinlərində onunla gəldilər. Yəni 1988-ci ildə. Yəni gəldilər, hamısı bizə gəldi demək olar ki. Orada zəlzələ oldu, onlar gələndən sonra bizim kənddə neçə nəfər getmişdi, əşyalarını gətirmək ilə qalıblar daşların altında, işdiyimə görə. Yolda da, misal üçün, artıq maşınlarla gələndə rəhmətli Tükəzban xalam uşaqları gülləbaran olub və gəlini və oğlu orada öldü. Yəni, ondan böyük nə vəşil ola bilər? Özləri Rus əskərlərinin gözü qabağında. Götürüb gülləliyiblər, gülləvaran ediblər, maşın, onlar gələn avtobusu və belə itkilər oldu. Bizim o Quybişev kəndində də hətta qadının başını kəsmişdilər. Baxmayaraq ki, Malakan kəndidir, Rus kəndi, amma ermənilər də var idi orada. Artıq oradan Quybişev, həmən o Çubuqluya hücum eləmək onlar üçün asan oldu. Nə qədər adam öldürdülər və bir təhər canlarını qutarıb gəldilər. Hamısı da bizim evə gəldi. Nə qədər yatanda, yatmazdan əvvəl üzr istəyirəm. Beynimdə, xəyalımda, fantaziyamda gitmişəm. O küçən çıxmışam yuxarı. Birinci evdə kim yaşayır, ikinci evdə kim yaşayır, üçüncü evdə kim yaşayır, dördüncü ev bizimdir. Yəni, o adlarını da xatırlayıram hətta o qonşuların. Uşaqlıq xatirələrim əqi mənada mən elə vaxt olub ki, artıq özümü orada təsəvvür eləmişəm. Bilmişəm bir dəfə turist kimi gözümdə eynək, başqa bir ölkənin vətəndaşının sənədi ilə gedib bir evimizə baxardım. Balaca, iki otaqlı, bir aynı bəndli ev. Həyatımız var idi, həyatda da həmişə
kartof ekirdik. Sürüne giderim o yerlere. Şeşengaya, Gaya'nın adı bizim kendimiz, Şeşengaya. Bizim orada müqəddəs ocağımız var, daha da deyirdi armud ocağı. Bunlar süb nişan, o da süb nişan, o da bir ocaq idi, o Cəlaloğlu'da yerleşirdi. Her yanda Saral, mesela kentlerin adı Ayrım, Güllüdərə, ne bileyim, Qursalı, Arçud, bunları sadalamaqla bitmez orada. Həm Amasya'da, həm Gümrüdə, həm Hamamlıda kompakt şəkildə yaşayırdılar. Amma bizdə Cəlaloğlu'da təzə binalar tikmişlər o vaxt. Axbaraşen deyirdilər. Ne üçün Axbaraşen? O axbarlar Türkiyədən köçürmüşdülər bunlara. Özləri deyirdilər ki, bizə orada aldatdılar, dedilər ki, krant açacaqsınız, süd gələcək. Hə, biz orada gül kimi yaşayırdıq. Hə, gəldik burada, heç nə yoxdur və biz uşaqları deyirdilər ki, o axbarlara çox yaxın durmayın. Onlar qurbağa yiyirlər. Biz də inanmışdı onlara ki, qurbağa yiyən adam da yiyər. Mən tək gedirdim. Bakıdan ora, hər yay nənəmgilə gedirdim, əmimgilə gedirdim. Sonra elə xalam qızınla nişanlandıq. Qaynatamgilə gedirdim, qalırdım. Həmən o Çubuqlu Quybişev kəndində yaşayırdılar. Və insanlar gecə gündüz çalışırdılar. Mən görürdüm ki, elə ot yığanda biz, İnəyin südünü sağan da biz, gedirdilər, xüsusi maşın var idi, minirdilər ora gedirdilər, oxumağını oxuya gedirdilər. Bütün bu hadisələrin bir şahidi kimi, yəni hamısını görmüşəm. O uşaq yaddaşıma çox möhkəm həkk oldu. Məndən soruşsaz ki, 4-5 il əvvəl filan şey yadıma düşməz. 3 il bundan qabaq yenə yadıma düşməz. Amma o günləri mən heç vaxt yadımdan çıxara bilmərəm. Və ümidvaram, inanıram ki, böyük qayıdış olacaq. Mənim kimi milyonlarla Qərbi Azərbaycanlı o günü gözləyir. Əvvəl-axır hamımız gedəcəyik. Ona görə ki, biz o torpaqlarında, o yerində haqqı, ədaləti həmişə tapdanmış bir millət kimi biz ora getməliyik və oralar bizim olacaq. Mən buna əminəm və inanıram. Mən və mənlə bahəm bütün Qərbi Azərbaycanlılar öz tarixi ata-baba yurduna qayıdacaqlar. Mənim babalarımın, mənim əmilərimin, mənim nənəmin, qəbirlər oradadır, qohum-əqrabalarımın. Nə varsa qayıdacaq, mən buna inanıram.